millət vəkilinin olması, yəni xalqın adamı deməkdir. Hər kəsin adamı deməkdir. Və mən düşüncəm sizin hər birinizdən, yəni ki, bir ailə üzvlərinizdən, bir balaca qardaşınız, yaxınız, əmiz, dayız kimi, bir ailə üzvü kimi mən olmaq istəyirəm. İnşallah da sizin sayənizdə və deyilən problemləri, aydın məsələdir, onları hər bir kəsə, aidiyyatı qurumlara onu biz çatdırıb və onun üzərində durmağı mən sizə söz verirəm. Sizin xeyir duanızı mən ilk öncə almaq istəyirəm ki, xeyir olsun.